1. İstivan məqablı. Bu ağır iş günündən sonra istirahət üçün ideal yoldur. Yuxudan öncə qəbul edilən vanna keyfiyyətli istirahəti təmin edir. Daha effektiv təsir üçün vannaya müxtəlif otlar da əlavə etmək olar. 2. Yuxudan öncə kitab oxumaq. Yatmazdan əvvəl televizora baxmaq əvəzinə kitab oxumaq daha yaxşıdır. Çox güman ki, kitab oxumağa başladıqdan bir neçə dəqiqə sonra yuxu gəlməyə başlayacaq. Kitab seçərkən diqqətli olun. Bu dedektiv və qorxu janrı olmasın. Klassik ədəbiyyat ən yaxşı seçimdir. 3. Şam yeməyində çox yeməyə üstünlük verməyin. Çoxumuz düzgün qidalanma rejiminə diqqət etmirik. Çox zaman günorta naharını ötürüb, onu şam yeməyi ilə əvəz edirik. Bunu anlamaq lazımdır ki, mədə dolu olduqda orqanizm həmin qidanı həzm etməklə məşğuldur. Bu halda sağlam və rahat yuxu haqqında heç bir söz ola bilməz. Məhz buna görə də axşam yeməyində özünüzə nəzarət etməlisiniz. 4. Rahatlaşmış vəziyyətdə yatmağa uzanın. Yatmadan öncə ağır fiziki işlərlə məşğul olmayın. Məşqlərdən ən az 5 saat sonra yatmaq lazımdır. Əks halda sizin bədəniniz oyaq halda olacaq.